Əl-Cəzirə telekanalının əməkdaşları Ukraynanın Kiyev vilayətində işğalçı Rus ordusu əskərlərinin cəsədlərinin saxlandığı refrijator vaqonları barədə reportaj hazırlayıb. Reportajda qeyd olunur ki, Ukrayna Rus əskərlərinin cəsədləri ilə Rusların sağ insanlarla rəftar etdiyindən daha yaxşı davranır. Ukrayna tərəfi işğalçı Rus ordusu əskərlərinin cəsədlərini Rusiya tərəfi onları geri istəyənə qədər saxlayacaq. Baxmayaraq ki, refrijatorlarda lazımı temperaturu saxlamaq üçün çoxlu yanacaq lazım olur. Ruslara öz cəsədləri lazım deyil, çünki hər cəsəd törədilmiş cinayətlərin növbəti sübutudur. Lazım olsa, biz onları özümüz dəfn edəcəyik deyə Ukrayna tərəfi bildirib.